Bismillahir-Rahmanir-Rahim. Merhametli və rəhimli Allah'ım adıyla. Dəyərli izləyicilər, İslam şəriəti təmiz nemətləri, onların gözəlliyinə görə halal etmişdir. Murdar şeyləri də pisliyinə, fəsadına və şərinə görə haram etmişdir. Allah Teala Quran-ı Kərimdə buyurur ki: "O peyğəmbər onlara yaxşı işlər görməyi buyurur." Pis işləri qadağan edər, təmiz və paş nemətləri onlara halal edər. Murdar, yəni nafaq şeyləri haram edər. İslamda haram edilən əməllər məlumdur. Bu məqamda biz sizə qumar və mərz oyunları haqqında danışacaq, onların fəsaddlarını xatırladacağıq. İslam şəriətinin bu kimi əməlləri haram etməsi, haram əməl edənləri qorxudaraq şiddətli cəzalar vəd etməsi onun gözəlliyini bir daha sübuta yetirir. Gəlin birlikdə baxaq görək mərc və qumar nədir. Mərc yarışlar və ya oyunlar üzərindən qarşı tərəflərin bir-biri ilə şərtləşib kimin qalib gələcəyi müqabilində müəyyən məbləği mərcə qoymaqdır. Mərc edən tərəflər öz aralarında razılığa gəlirlər ki, kim məğlub olsa, qarşı tərəfə müəyyən məbləğdə pul ödəyəcək. Bu həm iki nəfər arasında, yaxud hansi platforma üzərindən, yaxud hər hansı bir şirkətlə edilən bir mərcdir. Mərcə iştirak edən hər kəs başqasından qazanmağa yaxud özü udduğu başqasını qazandırmağa məcburdur. Qumar isə riskli daha çox olan hər bir mərc və ya oyunu əhatədən ümumi bir addır. Mərc özü də qumarın bir növüdür. Qumar kart, lotto, damino, nərd və sər oyunları hansısa qazanc əsasında oynamaqdır. Hətta 5 qəpiq əsasında oynasan da, o da qumardır. İslam şəriətinə görə bu cür mərciətdəmk və qumar oynamaq haramdır. Quran-ı Kərimdə və hədislərdə bu haqqı da ciddi xəbərdarlıq edilmişdir. Uca Allah mərcin günah və zərərinin xeyrindən daha çox olduğunu bildirib demişdir. Səndən isçi və qumar haqqında sual edənlərə söylə. Onlarda həm böyük günah, həm də insanlar üçün mənfəət, yəni dünya mənfəəti vardır. Lakin günahları mənfəətlərindən daha böyükdür. Uca Allah mərci və qumarı mənəvi murdarlıq adlandırmış və onlardan uzaq durmağa əmr etmişdir. Çünki onların həm fərdlərə, həm də cəmiyyətə böyük zərəri vardır. Qumar təfriqəyə, künküdərin yayılmasına, namazı və zikri tərk etməyə səbəb olan bir əməldir. Uca Allah buyurur ki: "Ey iman gətirənlər, şərab da, yəni içki də, qumar da, bütlər də, fal oxları da şeytan əməlindən olan murdar bir şeydir. Bunlardan çəkinin ki, bəlkə necə tapasınız. Həqiqətən şeytan sərxoşedici içki və qumar vasitəsi ilə Sizin aranızda ədavət və kin salmaq sizi Allahı yad etməkdən və namazdan ayırmaq istəyər. Siz buna son qoymayacaqsınızma? Mərcum və qumarın fərdə və cəmiyyətə vurduğu zərərlər. Mərcum və qumarın həm fərdə, həm də cəmiyyətə böyük zərərləri vardır. Onlardan bəzilərini qeyd etmək yerinə düşərdi. Əvvəla insanlar arasında düşmənçiliyə və nifrətə səbəb olur. Adətən oyun oynayanlar dost və yoldaş olurlar. Onlardan kimsə qazanarsa, digərləri ona qarşı nifrət və ədavət hissləri keçirərək daim nəfslərində ona qarşı düşmənçilik və həsəd hissləri ilə yaşayarlar. Onlara vurduğu ziyanın intiqamını almaq üçün müxtəlif hiylələrlə onu ziyanə salmağa çalışarlar. Bu hər kəsin bildiyi və şahid olduğu bir həqiqətdir. Baş verənlər uca Allahın bu ayəsində deyilənlərin tam təsdiqidir. Həqiqətən şeytan sərxoş edici içki və qumar vasitəsi ilə Sizin aranıza ədavət və kin salmaq istəyər. Qumar həmçinin insana vacib ibadətlərdən, yəni fərz namazlardan və Allahı zikr etməkdən yayındırır. Uca Allah şeytanın həvəslə insanları qumara və içkə sövq etməyə çalışmasını bununla açıqlayır. Sizi Allahı yad etməkdən və namazdan ayırmaq istəyər. O cümlədən mərcəvə qumar, mal dövləti və sərvətləri məhf edir. Qumar oynamaq insanı Qumarı alüdədir. Qazandırda tamahı artır və daha çox oynamaq istəyir. Haram mal dövlət əldə etməkdə davam edir. Uduzduqda isə itirdiklərini geri qaytarmaq üçün oynamağı davam edir. Hər ikisi insanı iş gücdən edərək cəmiyyətin məhf olması səbəb olur. Qumar evləri dağıdır, varlıları zəlil kasıb, hətta dilənçi də edir. Çox varların qumarda var dövlətin uduzduğunun şahidi olur. Uduzmaq azmış kimi hələ onlara borclu qalanlar da olur. Belə ki, qumarbazlar qumarda uduzmuş insanın əl çəkməzlər. Onun arxasınca düşüb onu izləyər, onun namusunun qəriətini və ya uduzduğu məbləği ondan almayınca ondan əl çəkməzlər. Belələr haqqında gündəlik sosial mediada kifayət qədər məlumatlar yayılır. Belə halda onları dilənçi ondan bundan pul istəyən kimi də görmək mümkündür. Allah Taala-ya bizi belə pis əməllərdən qoruduğuna görə şükür edirik. Qumarbazın arvadı, uşaqları və ailəsi ən pis güzaranlı və bədbəxt ailədir. Çünki Qumarbaz evində olanların hamısını qumara qoyar və ailəsini də bədbəxt edər. Onların gözləri önündə mallarını əllərindən alıb faydasız bir oyuna xərclədiyini görərlər. Qumarbazın qan təzyiqi yüksələr, qalbi xəstəliklərə düçar olar. Heslərini boğaraq öz malını qorumaq, digər Qumarbazın malını udmaq arzusu ilə gecələri oyaq qalmaq onun üçün bir xəstəliyə çevrilir. Çünki bütün bu əziyyətlərdən sonra udzarsa, bu onun üçün bir qəlbi xəstəliyi və ya qan laxtalanmasına səbəb ola bilər. Hətta yaşlı qumarbazların çoxu oyun vaxtı səhhətlərini yoxlamaq üçün özləri ilə həkim də gətirirlər. Buna baxmayaraq onların əksəriyyəti həyatını qumar masası arxasında itirirlər. Bunu hər mə bilir və hamiya bu məlumdur. Bəziləri oyundan sonra özlərini intihar edirlər. Avstraliyanın Melbourne şəhərində qumar oynamaq üçün məşhur yer vardır. Bu yerin yaxınlığında dənizin üzərindən keçən böyük bir körpü də vardır. Bir neçə etibarlı mənbələrin dediyinə görə, qumarda udanların çoxu buraya gəlib intihar edirlər. Allah Taala bizi belə əməllərdən saxlasın. Belə pis nəticəsi olan işin nəyi gözəldir ki? Deyilən bu haram və iyranc əməli və onun zərərləri İslamın onları haram etdiyinə görə bizə onun gözəlliyini və mükəmməlliyini göstərir. Allah Teala bu əməlləri bəndələrinə mərhəmət olaraq dünya xoşbəxtliyi və daimi axira saadetini qoruşmaq üçün haram etmişdir. Allah Teala hər şeyi onun pisliyi və zərərinə görə haram etmişdir. Lakin belə məqamda bu zərərlərin hamısını xatırlatmaq mümkün deyil. Deyilənlərdə ağl sahibləri üçün kifayət qədər xəbərdarlıq vardır. Mərcin və qumarın növlərinə gəldikdə, həm keçmişdə, həm də müasir dövrlərdə qumarın çox növləri yayılmışdır. Müasir növlərdən bunları qeyd etmək olar. Məsələn, ortaya qoyulmuş pulu udan tərəfin götürməsini şərt qoyan hər bir oyun. Məsələn, kart oynayaraq tərəflər ortaya müəyyən məbləğdə pul qoyur və qalib gələn şəxs bütün məbləğə sahib çıxır. Komandaya, yarışmacıya və ya oxşar oyunlara mərc pul qoymaq. Hər kəs dəstəklədiyi komandasına müəyyən məbləğ mərc pul qoyur. Komandası udarsa, o adam qazanır. Əks halda isə məbləğini uduzur. Və ya lotereya. Çoxlarımız İnsanların yol kənarında balaca bir masanın üzərindən lotereyalar alıb onu pozaraq içərisindən müəyyən bir məbləğ udmaq tamahi ilə kifayət qədər pullar xərcləyirlər. Bütün növ qumar oyunları, istər elektron, istərsə internet səhifəsi üzərindən olsun, fərq etmir. Bu oyunları oynayan iki ehtimaldan biri ilə ya qazanmaq, ya da uduzmaqla qarşı-qarşıya gəlirsə, bu İslam şəriəti ilə qadağandır. Qumarın növlərindən biri də bu gün çox şahid olduğumuz bir haldır ki, bəzən gənclər futbol oynamaq həvəsi ilə meydançalara gedirlər və mərc üzərindən futbol oynayırlar. Yəni deyirlər ki, hansı komanda udsa, udan komanda yer pulunu verəcək. Yəni udan komanda yer pulu verməyəcək, udanlar yer pulu verəcəklər. Və ya xod bilyard üzərindən olsun və ya başqa hər hansı bir oyun üzərindən olsun, yəni yer puluna oynamaq onun özüdə bir qumardır. Bu kimi əməllərdən çəkinmək lazımdır. Bunun əvəzəyici nədir? Əvəzəyici budur ki, hər kəs gəlsin, oynasın və öz pulunu özü ödəsin. Ən xeyirlisi, ən gözəli də budur. Dəyərli izləyicilər, eşitdiyiniz kimi qumar oynamaq, topaz kimi mərz oyunlarına pul qoymaq haramdır və böyük günahlardandır. Belə əməl sahibi günahını başa düşüb peşman olubsa, Rəbbinə tövbə etsin. Ey Allahım, Mən oynadığım qumara, mərc oyunlarında iştirakıma görə sənə tövbə edirəm. Bu əməlimdən peşmanam. Bir daha belə bir əmələ qayıdan deyiləm. Sən bağışlayansan məni bağışla. Mən sənə tövbə edirəm, məni bağışla. Və bu kimi dualarla Allahdan bağışlanma diləsin. Əziz izləyicilər, mövzu haqqında sizə çatdırmaq istədiyimiz məlumatlar bundan ibarət idi. Cəmiyyətimizin bəlasına çevrilmiş bu haram əməldən uzaq olmaq və yaxınlarınızı da uzaq tutmaq üçün videolarımızı bəyənin və paylaşın ki, Siz də bu xeyirdə pay sahibi olasınız. Allahı əmanət olun. Assalamu alaykum və rahmetullahi və bərəkətu. Hörmətli izləyicilər, əgər video şərtlərimizi bəyənirsinizsə və siz də İslam dininin yayılmasında iştirak etmək istəyirsinizsə, videolarımızı digər sosial şəbəkələrdə paylaşın, xeyirə vəsilə olun. Unutmayın ki, elm paylaşdıqca artır. Xeyirə yönəldən onu etmiş kimi savab qazanır.